hadislere derler merfu. Merfu hadis de zayıf hadislerin nedir? Bir kısmına dahil olur. Şimdi dikkat edin. İki yerde Ehl-i Sünnet kitaplarında gezgine fakat iki yerde hadis var. Bir, Sevaid-ül Muhriqada senetsiz Peygamber mənə bətra salavatı göndərmə. Bir de tarix Gürcanda senedli ama nedir? Zayıf-ı senet. Yine həll eləyə bilmədi Şeyh Cavid. Düz deyib, mərkəzin səhvi çıxdı ortaya. Səxavinin səhvi çıxdı ortaya. Ama bu həll deyir ki, nə olsun səhv. İnsandır da səhv. Bilərəkdən olur, bilməməzlikdən olur, öyle yok. Sən sübut eləyə bilmədin ki, Peygamber deyib, deyib ki, mənə bətra salavatı göndərin. Hədislər zəifdir, özün də dəfələrlə demişsən ki, zəif hədisi dəlil gətirmək olmaz. Gözəl. Təbərrük olaraq salavat çəkir. Allahümə səllə Muhammed və Ali Muhammed. Diqqət edin. İlmi müzakirə başqa şey. Mən dəfələrlə demişəm, diqqətli olun, dəlil təqdim edirik, həssas mövzudur. Dəfələrlə demişəm, hədis var, amma sənədi yoxdur. Hədis var, sənədi var, amma zəifdir. O hədislər tərk olunan atılar, yox. Ne inerim? Sahih hadisler. Aksın. Kur'an'a kaytaracak. Göre Kur'an bu hadisin metnini tasdikleyip defalarla olup ki hiç hadisin senedin araştırmadan demiş ki bu hadis nedir? Müteberdir. Niye? Çünkü Kur'an'da tasdikini tapın. Hiç hadisin senedi olmasın. Kur'an'da tasdiki tapsan nedir? Kifayet. Başka bir müteber hadiste tasdikini tapsan ağıl kabul edilirse, real hayattaysa, yine de hiç bir yoktur. Mesela hadis var ki, misal ya, misal, terezen, bu hadis diyor, misal. İnsan, insan, mesela ucalıqdan yıxılsa, sümüyü sınar. Hadisin senedi zayıftır, başka ne Kur'an'da böyle bir şey var, ne de ki başka bir sahih senet hadiste yoktur ki, kim ucalıqdan yıxılsa sümüyü sınar. Onda deyir ki, bu hadis batıldır. Onu real hayat deyir ki, ucalıqdan yıxılanı nedir? Sümüyü sınar. Yani bazı böyle məqamlar var. Şimdi dikkat edin. Araştırma apardık ki, biz hemen bu şəxsin, bu sallallahu aleyhi ve sellem ve onun kimi yüzlerle şəxsin belə söz deməsi batildir. Dəlilimiz nədir? Onların kitabından getirmeli zayıfdır. Zayıf dəlillerle neynəmək olmaz? Dəlil getirmək olmaz. İndi diqqət. Sual. Hemen bu zayıf hədis ki, birinin heç sənədi yoxdur. İkincisinin sənədi var ama zayıfdır. Her ikisi de zayıfdır. Başka bir mənbədə, mötəbərində məzmuni, hədisin məzmuni, hədisin mətni öz təsdiqini tapıb yayıb. Sual. Əgər sübut eləyə bilsəm ki, əgər sübut eləyə bilsəm ki, həmən bu zəif-i sənədli olan mətn digər mötəbər bir hədisdə öz təsdiqini tapıb, deməli bu hədislərdə nə olacaq? O zəiflik məqamından qalxacaq. Eğer sübut edilmiş, hala iddia. Dikkat edin. Adeten biz böyle söhbətler edilenler deyirler, birinci öz kitablarımızda var. Birinci öz kitablarımızdan dəlil getirir. Sonra onların kitablarından dəlil getirir ki, hemen bu bətra salavatı çekmek haramdır, olmaz. Hem Əhl-i Sünnə kitablarında da təsdiqin tapıb mötəbər mənbəsində, hem de şiirlər. Yəni, İslam dini ittifak edir. Siz kabul eləmirsiniz, o başka şey. Dikkat edin. Əlimdə olan kitab Üsul Kafidir Şiyənin 2-3 kitabından dəlil getirəcəm ki, bizdə mötəbər mənbələrdə həmən bu hədis öz təsdiqini neyir tapır. Yəni,
Əhl-i Beytə nisbət verilən İmam Zeynəlabdindən nəql olunan hədis İbn Həcərin Səbahil Möhrəqəsində kim deyir bəllidir. Amma tarixi Cüzzana qaydanda bəlli oldu ki, onu İmam Zeynəlabdin deyir. Yəni Əhl-i Beytə aid olan bir hədisdir. Yəni bizim ixtisasımıza qaydan mövzudur. Olarlıq deyil. Diqqət edin. Görək Əhl-i Beytin öz kitablarında Əhl-i Beyt mədrəsəsində bu kəlmə öz təsdiqini tapıb ya. Sonra Əhl-i Sünnəyə qalır. Salavat zikr-i Muhammed. Allahümme səlli alə Muhammed və ali Muhammed. Demək, Üsul Kafi 2-ci cild, səhifə 495, Kitab-ı Dua, Dua kitabı, Bab aleykumussalam. Es-salat alennabi Muhammed ve ehli beytihi aleyhimussalam. Peygamber ve onun ehli beytine salavat babı. Birinci hadis. Hadis sahih-i senettir. Hadis sahih-i senettir. Allame vezisi böyle deyir. Hasanun kes-sahih. Hasendir ama sahih kimidir. Hasendir, sahih kimidir. Yani alimler arasında onun sahihliği, hasenliği İxtilaflıdır, eybi yoxdur. Hədis həsəndir, düşürəmiş. Həsən də möhtəbərdir. Bir qisimsə deyib bu hədis nədir? Hədis möhtəbərdir. Deməli, İmam Cəfər Sadiq əleyhissalam nə buyurur? Qalə, Lə yəzəl duaqu məhcubən həttə yusalla alə Muhammed və ali Muhammed. Diqqət. Peygamber nəvəsi İmam Cəfər Sadiq əleyhissalam buyurur. La yəzəlid dua məhcub. Məhcub nədir? Məhcub hicabdan tutur. Hicab nədir? Pərdə. Örtük. İmam buyurur ki, dua nə dua eləyirsən elə. İhdinə sıratəl müstəqim. Ənəmtə əleyhim. Qeyril mağdub əleyhim. Qul huvallah. Ne deyirsən de. Bunlar ne deyir? Məhcub. Hicabla o dərgah ki sən istəyirsən səsin eşidilsin, o dərgahla sənin aranda ne olur? Pərdə. Pərdə olur. O pərdə neylə aradan götürülür? Salam. Deyir, dua hicablıdır, yəni qarşısı alınır, dərgaha qəbul həddinə gəlib çatmaz, o vaxta gələr ki, Muhammed, var-ı Muhammed'e salavat göndərsin. Allahümme salli ala Muhammed ve ali Muhammed. İndi ben böyle salavat göndərdim. Sallallahu aleyhi ve sellem. Peygamber'e fəqət salam salavat olsun. Benim bu salavat ki, əcr istəyirəm ha. Çünkü Allah Kur'an'da əmr edib Peygamber'e salavat göndər. Əmirdir də, Allahın əmrinə itayət eləyəndə savab qazanmaq var ya yox? Var. İndi mən savab istəyirəm. Mən fəqət Peyğəmbərə salavat göndərirəm. Sallallahu aleyhi və səlləm. Qabul olur? Pərdə olsun. İmam Zeynəl Abidin Əl-Əsəndir, yox. Pərdə olsun. Qabuldur, pərdə arxasında qalın. Ha vaxta qədər, o vaxta qədər ki, Peyğəmbərin alini, əhl-i beytini Peyğəmbərlə yanaşı neynəsən? Yadırıq. Hədis nədir? Bir hədis. Yəni, Peyğəmbərə bətra salavatı göndərsün, nə olacaq? Haram iş görmüsən. O kəlmə ilə deyil, amma məzmunsa nədir? Düyünüdür. O da deyil. Mənə salavat göndərib, əhl-i beytimə göndərməsin, qəbul deyil. Bu da deyir ki, dua ümumi şəkildə. Salavat duanın bir qismidir. Namaz. Bunun tutumu ondan daha da genişdir. Bir hədis. İkinci hədis. Diqqət edin. Yenə İmam Cəfər Sadiq əleyhissalamdan Əllamə Məclisi Mirat-ı Lugul kitabında buyurur, sahih, bu hədisdə sahihdir. Heç kimin ixtilafı yoxdur. Buyurun. Kullu dua yud'a Allah Azzə və Cəl bihi məhcubun ənissəmə. Bütün dualar ki Allaha olunan şəxs ilə səma arasında hicabdır.
kalkmaz. Bütün kullu dua. Ne insan dua edirse eylesin, istir şeriatı bir de metni olsun veya şəxsi inşası olsun. Məhcub, icablıdır. Maniyesi vardır. Kullu dua yud'a Allah azza ve cel bihi məhcubun anis sema hatta yusalla ala Muhammedin ve ali Muhammed. Hatta o vaxta qədər ki Peygamber ve onun ailesine neynəsən? Salavat göndərəsən. Eğer salavat göndərdinsə duan qabul olacaq. Salavat göndərməsinsə dua qabul olmayacaq. İndi diqqət edin. 21-ci hədis hemen o babdan diqqət edin. Deməli, İmam Cəfər Sadiq əleyhissalam bir kişinin salavat çəkməsini eşidir. Allahın evinin o Allahın evindən asılan pərdə ki yoxdur, yapışıb oradan dua edir. Belə bir söz deyir. Allahümme salli ala Muhammed. Ya Rab, fəqət Peyğəmbərə salavat göndər. Salam ona. Fəqalə ləhu imam ona dedi. La təqtur. Kəsmə. Bətra salavatı göndərmə. Diqqət edin. La tazlumna haqqana. Bizim haqqımıza girib bizə zülm eləmə. Qul denən belə Allahumma salli ala Muhammed və ahli beyti. Peyğəmbər və onun ahli beytinə salavat olsun. Salavat olsun. Allahumma salli ala Muhammed və ahli Muhammed. Həmən bu hədis zəif hədisdir. Çünki burada Səhr ibn Ziyad bizim üləma-i rical tərəfindən zəif hesablanıb. Diqqət edin, qeyd elədim. Hədis sənədi zəif ola bilər. Amma Səhih Həsən digər hədislər onun zəifliyi nə edir? Ardan qızır. Bütün dualar hicablıdır. Maniyəsi vardır. Məgər ki, Peyğəmbərlə yanaşı onun əhl-i beytinə salavat göndərəsən. Əgər fəqət Peyğəmbərə salavat göndərir, əhl-i beytinə göndərməsin, həmən o dua elə bir sənin arzundan çıxmır. Deməli, 496-cı səhifə təzə bir babdan bir hədis oxuyub, usul qafını qoyuram kənara. Bab ma yecib min zikrillah əzzə və cəl fi kul məclis. İkinci hədis, hədis müvəssəqdir. Müvəssəq də mötəbər hədislər qisminə daxil olan hədislər. Diqqət edin hədisə. İmam Cəfər Sadiq əleyhissalamdan Əbu Bəsir nəql edir, buyurur ki, Mə ictəmaa fi məclisin qovm. Bir məclisdə bir dəstə cəm olur. Ləm yəzkurullah əzzə və cəl və ləm yəzkuruna illə kənə zəlikəl məclis hasrətən aleyh. Bir dəstə bir məclisdə cəm olur. Orada Allahı və bizi zikr eləməyələr. Yəni, orada Allahın adı tutulmur. Və biz əhl-i beytin adı tutulmaya Peyğəmbərdən sonuncu imama qədər həmin o məclis qiyamət günü olarsın həsrətə çevriləcək. Thümmə qar həsrətən əleyhim yomel qiyamə thümmə qar İnnə zikrana min zikrillah. Bizi zikr eləmək hələ Allahın əmr elədiyi zikirdən bir qismidir. وَذِكْرُ عَدُوِّنَا مِنْ ذِكْرِ الشَّيْطَانِ Bizim düşmənlərimizi dilə gətirmək, onları zikr eləməksə, yəni əhl-i beyti tərk elə, onları başda gələn tərifləməyə, buyurur ki, imam, o şeytanı zikr eləməyə bərabərdir. Hədis nədir? Mötəbərdir. Yəni, bu kəlməni imam, Cəfər, Sadiq əleyhissalam həqiqətən də deyil. Deməli, diqqət edin. Üsul kafidə oxuduğumuz hədislərdən bəlli oldu ki, ümumən dua Peyğəmbərin əhl-i beytinə zikr olunmasın, eləməsin, Allah dərgahında qəbul deyil və əhl-i beytin haqqını tapdalanmış sayılırsan,
o 40 salavat da dərdə dərd. Dikkat edin. Əlimdə olan kitab Əmali Əşşeyx-i Sadıq. Şeyx Sadıqın Əmali kitabıdır. Həmən o kitabda 140-cı, deməli 156-cı səhifədə 9-cu hədis. Diqqət edin hədisi. Çünki bu hədis Şeyx Sadıqda zəifdir. Amma Ayətullah Seyyid Mühsin el-Həkimin Müstəmsəkil Urvatil Vuzqa və Əllamə Seyyid Fahir Musəvinin kitabında, Təcəlliyəli Azam kitabında nədir? Onlar səhih-i sənəddən qeyd edirlər. Mətn burada da, orada da eynidir, amma ravilər sənədi müxtəlifdir. Əllamə Sadıq, Şeyx Sadıqın Əmali kitabında mən araşdırmama görə zəifdir, amma olarsa, o üləma varsa deyirlər ki, Vəsail-i Şiyədən gətirir onlar hədisi, orada olan sənədir, səhihul sənəd, ona da gələcək. 9-cu hədis filan kəsdən, filan kəsdən, ravilərin hamısı düz danışandır, bir ədəd fəqət bu Şeyx Sadıqın Əli ibn Hüseyn ibn Şadəvəy. Həmən bu Şadəvəy haqqında məlumat yoxdur, məchuldur. Fəqət Şeyx Sadıq rəhmət oxuyur ona. Və elmir ricalda da tələbənin öz üstadına rəhmət oxuması onun ədalətdən dəlalət eləmir. Yəni, bunu biz dəlil götürənmərik ki, Şeyx Sadıq burada deyib, radiyallahu ən və yaxud rəhiməhullah, o deməkdir ki, o adam düz danışan. Yox, biz bu dərəcədə bizim alimlər, hətta şiyyə rabisi olsa belə, ona qarşı sərt növqeydə dururlar. Əgər onun həqiqətən də adil olması və əqidəsinin sağlam olması suqut olmayıbsa, Şeyx Sadıq 100 dəfə rəhiməhullah desin, radiyallah desin, alimlərimiz şeyxin bu addımı qayda kimi götürür. Dikkat filan kəsdən, filan kəsdən İmam Baqir əleyhissalam nəql edir atasından, atası da nəql edir atasından, gəlir hədis dayanır İmam Hüseyn əleyhissalamda, İmam Hüseyn əleyhissalam nəql edir Əli ibn Əbi Talibdən, Həzrət Əli əleyhissalamdan, Seyyid-i Lovsiya, qala Rasulullah. Həzrət Əli əleyhissalam buyurur, mən də Peyğəmbərdən eşitmişəm. Peyğəmbərimiz buyurur. Mən salla aleyyə və ləm yusalli alə alih. Kim mənə salavat göndərir və mənim əhl-i beytimə salavat göndərməyə ləm yəcid rihəl cənnə. Cənnətin iyin duymayacaq. Cənnətin iyin duymayan nəyə duyacaq? İnnə rihəhə hədis hazırlar. Dikkat edin. Hədis zəif-i sənəd. Amma bu məzmunda hədis, bu məzmunda hədis Müstəmsəkil Urvatil Vuzqa Seyyidil Xoi ruhuna salavat zikr edir. Allahumma salli ala Muhammed və ali Muhammed. Zamanəsində bizim məzhəbimizin rəhbəri olur. Yəni, onunla yanaşı kimsə zikr olunmazmış. Çünki bu insan elə həddə olub ki, demək olar ki, bütün o iştihada lazım olan ilmin ələmiyyəti hələ bu şəxsdə cəm olunmuş. Bu şəxsdən qabaq şiyyə məzhəbinin rəhbəri Ayətullah Ruhma Seyyid Muhsinil Həkim. Biz ona tələbələr deyə bilir, Muhsinil Kəbir, böyük mühsin. Həmən o, Seyyid Muhsinil Həkim, Müstəmsək Urvatil Vuzqa, mötəbər şiyyə fikhinin bir növ necə subut olunma fikh istidlal edilir. Kitablarından biridir və müəllif də bir növ bütün ülamalar tərəfindən əzəmətlə zikr olunub, qeyd olunan şəxsdir. Həmən o ağamızın kitabında 9-cu cüz səhifə 440-da. Görürüz nədir? Əb-təsalum ələ vücub dammı sala ələl al aleyhüm-səlam ilə sala aleyhi sallallahu aleyhi və alih
وفي التذكير على الإجماع عليه كما تقتضيه النصوص الكثيرة المروية من طرق الخاصة والعامة. مناسنا سيد محسن الحكيم رحمه الله buyurur ki Şiye mezhebi ihtilaf yoktur. Aleyküm selam. Hatta Allame Hilli tezkirede icma iddiasındadır ki salavat peygambere gönderilende onun ehli beyti de ne olmalıdır? Yanaşı zikr olmalıdır. Deyir çünkü çoklu hadisler var. Hem Şiye kitablarında hem de Sünni kitablarında. Bir üst kitabımızdan misal var Ağa Seyyid buyurur. Kesahih İbn Sinan en Ebi Abdillah Aleyhisselam İbn Sinan'ın İmam Cafer Sadık Aleyhisselam'dan neklediği sahih hadisi misal olarak getirilen Kale Resulullah Peygamber buyurur hadisi zikredeyim bizim mevzumuza ait olan ise ve izâ sallâ aleyhi ve lem yutbi' bis salâ alâ ehli beyti bir nefer salavat gönderemene ve onun ardıyca ehli beytimi zikrelemeye kâne beynehuma beyne semavat seb'ûne hicaben o şahsine semavat arasında 70 hicab olacak. Sahih-i senettir. Allah hidayet eder. 70 hicab olacak. Ve yekûlullâh tebâreke ve teâlâ Allah diyecek La lebbeyk ve la sehdeyk mezmun beledir ki emelun kabul değil naraziyim senden ya melaiketi ey benim melakelerim la tus'idu dua'ahu onun duasını kalkızmıyor in lem yulhik bin nebi itratahu eğer peygamberin ardıca onun itretin zikrelemesen فَلَا يَزَالُ مَحْجُوبًا حَتَّى يُلْحِقْ بِي اَحْلِ بَيْتِ deyir bu dua hicablı olarak kalacak 70 perde arkasında o vakte kadar ki mene ehli beytimi neyneyeler adımı zikir edilen de onlar da zikir edersinler hadis ayetullahı olmuş Seyyid Muhsin'in Kebir, Seyyid Muhsin'in Hakim'in Kebir, Allah ona rahmet eylesin, ruhuna salavat zikredeyim. Allahümme salli ala Muhammed ve ali Muhammed. Onun kitabında hadis sahih-i senettir ve mezmun da bellidir. Salavat göndersin fakat peygambere, onun ehli beytini zikrelemesin. Günah eyliysen, Allah'ın hususi gazabı var senin üstünde. Ta o vaxta qədər ki, əhl-i beyti də neynəyəsən, yanaşı zikr eləyəsən. Ət-Təcəlliyəli Azam ikinci bir kitabda Əllamə Seyyid Fahir el-Musəvi Səhfə 339-da eyni Seyyid Möhsün həkimin gətirdiyi hədisi gətirir, o da təsdiqləyir. Deyir ki, və fi sahih ən Əbi Abdillah əleyhissalam səhih hissənədə hədisdə gəlib, İmam Cəfər Sadıq əleyhissalam belə buyurub və bu hədisi eyni ilə neynir, qeyd eləyir. Şiye kitabları ile burada. İndi dikkat edin. Şiye kitablarından ne netice elde edilir? Sahih, hasen, müvessek ve zayıf. Bütün bu növ hadislerin hamısı ne dedi? Bir kelime. Kim bana salavat gönderir? Ve ehli beytimi yanaşı zikir edemeye hemen o salavat nedir? Kabul değil. Salavat zikir edemeye. Allahümme sallallahu Muhammed, 10 dakika vaxt uzalacağım bizimle ki hakikat üze çıkması için. Dikkatli olun. Ehl-i Sünnet'in elinde, indi Ehl-i Sünnet kardeşlerimizin kitabından delil getireceğim. Çünkü benim bu bahsimin, dersimin bütün bu Amud-ül Fekarisi ondan ibarətdir ki, o Salat-ı Betra ki o iki kitabda qeyd elədim zayıf-ı sənətdir. Hemen o zayıf-ı sənət sahih müteber kitablardan eyniyip öz təsdiqin takip. Elimde olan kitab qədim kitablardan biridir. El-Cami'u Sagir İmam Celaleddin-i Suyuti İmam Celaleddin-i Suyuti'nin El-Cami'u Sagir adında kitabı var. Hemen bu çapla demek sayfa
258-ci səhifədə, diqqət edin, 259-cu səhifədə hədisin nömrəsi 4266-cı hədis. Təzədən təkrar edirəm. İmam Cəlaləddin Suyuti El-Cami'l-Sagir kitabı səhifə 259 4266-cı hədis. Diqqət edin. Buyurun. Ed-dua məhcubun anillah. Dua, nə duası edirsən elə, Allah dərgahında icablıdır. Yəni, bağlıdır, çatmır, qəbul olmur, icablıdır. Məmnuun, hətta yusalla. Nə vaxta qədər bağlı, qəbul olunmaz qalır? O vaxta qədər ki, yusalla alə Muhammed və əhl-i beyti. Allahumma salli ala Muhammed ve ali Muhammed. O vaxta qədər ki peyğəmbər və onun əhl-i beytinə inəsən, bu tərzdə elədin, qəbul olacaq. İnşallah. Eləmədinsə, qəbul deyil. Hədis Həsən yazılır adam. Maşallah. Həsən. Həsən də mötəbər hədislərdən bir qismi. Diqqət. Digər bir kitabda Məcmu'u Zəvaid İbn Həcər Əl-Heytəmin 10-cu cüz səhifə 247-də Kitab-ı Ədiyyə Dualar kitabı Babu Sala Ələn-Nəbi sallallahu aleyhi və aleyhi və səlləm Fiddua və qeyrihi 17278-ci hədis. Hədisə diqqət edin. Ən Aliyyət Əli ibn Əbi Talibdən nəql olunur hədis, qalə buyurdu, kullu dua məhcub, bütün dualar qarşısı alınır Allah dərgahına qalxmasının hicablıdır, hətta yusalla alə Muhammed sallallahu aleyhi və səlləm və al-i Muhammed. Allahümme salli alə Muhammed və al-i Muhammed. Burada yəni, təbəssüm doğrucu bir məqam da var, onu da deyəcəm. Amma hədisin hükmündir. Özü nə deyir İbn Həcər? Ravahut Tabarani, İmam Tabarani bu hədisi nəql eləyib, Fil Avsat, Avsat kitabında Və ricaluhu siqat və hədisin raviləri də hamısı nədir? Düz danışandır. O mərkəzin, o cavabın ki, oxudum ha, sual göndərən deyir ki, Təbəraninin Əvsat kitabında hədis var ki, mənə 40 salavat göndərməyir. Tabun da ikisi. Aleyküm selam. Vallah var. Sual göndərəni də yalancı çıxardılar, yoxdur. Mən bilmirəm bu mərkəz hara baxır. Hələ doğrudan bizim bu Səqələyin hədisi elə yazan kimi ola bilsin 5-6 nəfər oturub cavan olanlardır. İş yerində. Allah tala bərəkətli eləsin. Bu dünyada. Ələ qalın. Var axı. Var bax. Düzdür. La tusallu aleyyə salatul bətra. Bu kəlmələrlə yoxdur. Amma məzmun var axı. Məzmun budur. Kullu dua məhcub. Bütün duaların qarşısı alınar. Allah dərgahına qalxacaq. Salavat da onun içində. Namazın da onun içində. Düşmüsən bəlaya, dua edirsən, o da onun içində. Bütün dualar, kullu dua, bütün dualar, belə yazılır, kullu dua. Hətta Peyğəmbər və onun əhl-i beytinə inəsən, salavat göndərəsən. İndi bu Məcmu'u Zəvaiddə, bəlkə bu İbn Həcər özü yalan danışır. Təbəraninin Möcəmil Əvsatında yoxdur hədisi. Cavab xeyr vardı. İmam Təbəraninin Möcəmil Əvsat kitabı 2-ci cüz səhifə 231-də hədisin nömrəsi 732. Bir nəfər zəhmət çəkib bunu mərkəzə göndərər bizimlə. Hədis belədir. Sənədiylə oxuyuram. Həddəsənə Əhməd qalə nə Əmr ibn Səyyar. Diqqət edin. Hədislərdə bəzi vaxtı gələr həddəsənə. Bizə hədisi nəql edir. Bəzi vaxtlarda gələr na,
Ərəb dilində nanın mənası yoxdur. Bütün lüğətləri gəz, Ərəb dilində nanın mənası yoxdur. Bəs niyə yazılır bu? Hər elmin terminlərin qısaldılmasıdır. Da mühəndis yazmır ki, həddəsənə. Yazır nə? Na. Na, yəni həddəsənə. Bu feil deyil. Həmin o həddəsənanın nə idi? Qısaldılmış olmasıdır. Hər elmin özünə məxsus terminlər var ki, onun əhli onu bilir. Deməli, bunlar bu da nəql eləyir Əbdülkərim. Əbdülkərimdən, Əbdülkərim də nəql eləyir Əbu İshaq el-Həmədanidən, o da Harisdən, o da Asim ibn Dumra, o da nəql eləyir Əli ibn Əbi Talibdən. Əli ibn Əbi Talib əleyhissalam da buyurur: "Kullu du'a məhcub hətta yusalla alə Muhammed və alə Muhammed sallallahu aleyhi və alihi və səlləm." Deməli, bu mərkəzdə sual göndərən hələ düz göndərir, sadəcə olan mərkəz həqiqətləri neyib, gizlədir. Və sonuncu mənbəni də qeyd edeyim, bəhsimizə son verək. Əlimdə olan kitabdır, sadəcə olaraq müəyyən hissələrin üzrünü çıxarmışam. Kunuz əs-sünnə, deməli, sahih kunuz əs-sünnə nəbəviyyə. Peyğəmbər sünnəsinin səhih hədisləri kitabı yazan Bari İrfan Tofiq kitabın müqəddiməsində bu müəllif alim nə yazır? Yazır ki, həmən bu kitabım ki var mənim, فَإِنِّي قَدْ اِخْتَارْتُ هَذِهِ الْاَحَادِيثِ مِنْ أَصْلْ 20.000 hədis. Bu hədislər ki burada yazmışam, 20.000 hədisin içindən bunları çıxarmışam. 20.000 hədis olub əliyin altında, o 20.000-in içindən sahih kunuz əs-sünnən nəbəviyyə kitabını yazır. Nə yazır? Deyir, bu hədisləri bölmüşəm iki qismi. Bir qismi sahihdir və digər qismi də nədir? Həsən. Yəni, bu kitabda olan hədislər ya sahihdir, ya da nədir? Həsən. Həmən o kitabda 26-cı səhifədə 10-cu hədis. Buyurun. قال رسول الله Peygamber buyurur kullu dua mahcub bütün duaların qarşısı alınar Allah dərgahına qalxmazdan öncə hətta yusalla alən nəbi hətta peyğəmbərə nə ola salavat göndərir və digər hədislərdə də oxuduq səhihində də mötəbərində də həsənində də peyğəmbərə salavat göndərəndə necə göndərmək lazımdır Allahumma salli ala Muhammed və ali Muhammed. Deməli, ləfsin xülasəsi və sonu. Şeyx Şahin və Şeyx Şahin kimi yüzlərlə, minlərlə insan. Əgər salavat çəkəndə sallallahu aleyhi və səlləm desələr, böyük günah edirlər, Peyğəmbər sünnəsi ilə getmirlər, o şəxs özünə mən Peyğəmbər sünnəsi ilə gedən deməsi özü günahdır, tüm Peyğəmbər sünnəsinə əməl eləmir və eyni zamanda da bu şəxs tövbə eləməlidir ki, Allahın qəzəbinə düçar olub, həlak olanlardan olmasın. Allaha and verən izzət-i cəlalına qatil bu cəmi heç vaxt Qur'an-ı Kerimdən və əhl-beytdən uzaq salmasın. Allaha and verən izzət-i cəlalına qatil bizi heç vaxt bu dünyada və ahirətdə töhmət atanlardan qərar verməsin. Amin. Allahın verən izzət cəlalına xatir bu cəmin nə şərri hacəti varsa Allah Taala onlara nəsib eləsin. Amin. Allahın verən izzət cəlalına xatir vətən şəhidlərimizi qəriq rəhmət eləsin. Amin. Allahın verən izzət cəlalına xatir bu cəmdən əzizləri dünyaların dəyişiblər onları qəriq rəhmət eləsin. Amin. Allah Taala bu cəmin inşallah gələn il hər birinə biiznillah öz hövlü qüvvəsi ilə həcc ziyarətini nəsib eləsin. Amin. Həcdə olan müsəlman qardaşlarımız öz vətənlərinə sağlam qanim qayıtsınlar. Amin. Allahın verən izzət cəlalına xatir gələn bayramımızı mübarək eləsin. Amin. Allahın verən izzət cəlalına xatir 12-ci imamımızı bizdən razı salsın. Amin. Təcil olması üçün və bizdən razı qalması üçün fərəc duasını oxuyaq onun qürbətən ilə Allah. Bismillahirrahmanirrahim. Allahumma
ve'l emvat. Amin. Rabbi Allahumma beynena ve beynehum bil hayrat. Amin. İnneke mucibud da'vat. Amin. İnneke ala kulli şeyin kadir. Amin. Bil icabeti cedir. Amin. قرأ فاتحة مع الصلوات اللهم صل على محمد وعلى محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له